Azərbaycanda koronavirusa sutkalıq yoluxma 3000-in üzərindədir və Omicron ştamı ölkəmizdə sürətlə yayılmaqdadır. Mütəxəssislər bildirirlər ki, xəstəliyin gedişatının yüngül olduğu fikri bir çox insanları arxayanlaşdırmamalıdır. Çünki yoluxma sayındakı artım xəstəxanaya yatırış sayının da artmasına səbəb ola bilər. Omicron ştamının həyati təhlükəsinə gəldincə, virus xroniki xəstəliyi olanlar, xüsusilə də vaksin olunmayan insanlarda ağırlaşmalara səbəb ola bilər. Xəstəliyin Hələ ki bu günə qədər olan xüsusiyyətlərindən biri mortalite riskinin aşağı olması, amma bu delta ilə müqayisə olduq zaman belədir. Xəstəlik sayı artarsa və hansı ki, artmağa doğru gedir, ilərədə bu insanların arasında ağrılışma dərəcəsi də yüksək olan xəstələr ortaya çıxacaq və e, Azərbaycanda da hal-hazırda çarpayı ehtiyacı yetəri qədərdir, amma xəstə sayı çoxalarsa, bu xəstəxanalarda da gələcəkdə geri qıtlığına səbəb ola bilər. Biz bu xəstəliyi daha yüngül formada e, ee, keçirler dedikte de insanlar arkan olmamalı. Özellikle kimler bunu daha yüngül formada keçirir? Vaksin vurduran insanlar. Daha evvel iki doz vaksini vurdurdu ama booster dozu vurdurmayan insanlar artık bunlarda kanlarında koruyucu titir demiyorlar ki sıfıra inip ə e, bu insanlar xəstəli daha ağır formada keçirmək ehtimalı yenə də özündə saxlayırlar. Yanvarın 24-dən etibarən isə COVID test nəticəsi müsbət olan şəxslərin və onların müəyyən olunmuş sıx təmasçılarının təcrid müddəti 14 gündən 7 günə endirilib. Ancaq mütəxəssislər bu qənaətdə idilər ki, təcrid müddəti başa çatan vətəndaşlar arxaylanışmamalı, sağlamlıq vəziyyətlərinə diqqət yetirməlidilər. Qeyd olunan müddət başa çatdıqdan sonra da 1 həftə ərzində tibbi maska taxmalıdırlar. Əgər 7 gündən sonra da müəyyən simptomlar qalıbsa, xəstə qızdırmadan əziyyət çəkirsə, evdə qalmalı, özünü təcrid etməlidir. Qeyd etdik ki, qış mövsümünün olduğunu da nəzərə alsaq, insanlar digər virus infeksiyalarına da yoluxurlar və bir çoxları bunları fərqləndirməkdə çətinlik çəkirlər. Bunların ayırt edici xüsusiyyəti ancaq diaqnostik metodla ola bilər. Çünki elənsə var bu xəstəliyi çox yüngül formada keçirir. Sadəcə belki bir gün temperatur olub əzələlər olub amma bolmağı içməkdə hər hansı bir deyim ki ə, antiviral dərman istifadə etmədən də xəstəliyi sağalıb. Bu insanlar COVID-19 deildir demək doğru olmaz. Çünki ə, COVID olub olmadığını müəyyən etmək üçün diaqnostika metoduyla, ə, yəni burundan yaxma almaqla PCR üsulu ilə ancaq COVID midir və ya başqa bir virus olduğu ə, aşkar oluna bilər. Amma ümumi baxdığımızda Hər bir virusun ortaq özelliyinə eee eyno eynidir və bunların müalicə prinsipi də eynidir. Genelde bunların lazım müalicəsində sadəcə simptomatik bir yanaşma yer tutur. Yəni nədir o, nədən ibarətdir? Yüksək hərarət olduğu zaman hərarət sadəcə temperatur sadəcə dərmanlardan istifadə etmək və bol maye içmək. Yəni gərəksiz yerə antibiotik istifadə etmək, gərəksiz yerə sistemi istifadə etmək və bəzən sistemin içərisində steroid istifadə etmək əsnəx xəstəliyini yüngülləşdirmir, daha dağıllaşdırır. Mütəxəssislər hesab edir ki, yeni ştam yaşa baxmır və uşaqlar arasında da geniş yayılıb. Dünya təcrübəsinə əsasən isə uşaqlar arasında Omicron ştamı ilə yoluxma Deltaya nisbətən daha çoxdur. Onlar yeni ştamı böyüklərlə demək olar ki, eyni keçirir, lakin xəstəlik əlamətləri nisbətən daha yüngül olur. Aparılan tədqiqatların nəticələri bir daha göstərir ki, virusun yeni və sürətlə yayılan təhlükəli variantlarının yarada biləcəyi ağırlaşma hallarından qorunmağın ən səmərəli yolu vaksinasiyadır. Səhiyyə qurumları da vətəndaşları yayılan indi ştamdan qorumaq üçün buster doza ilə vaksin olunmağa çağırır.